Müslüman naməhrəmlərlə işləməkdən və yaxud da qadınlar olan yerdə işləməkdən çəkinməlidir. Bu halal deyil müsəlmana. Çünki İslamda naməhrəmə baxmaq olmaz. Naməhrəmlə səbəbsiz yerə danışmaq olmaz. Yəni zərurət halında sadəcə icazə verilir. Və onun da şərtləri var. Onun da şərtləri var. Yoxsa qaldı bugünkü gündə olan ən böyük müsibətlərdən biri ki, bəzilərin çəkinməməsi qadınla bir yerdə işləməkdən, nə bilim, bu fəsada aparır əksər hallarda, qardaşlar. Əksər hallarda fəsada aparır. Qadınlarla kişilərin bir yerdə işlədiyi yerdə əksər hallarda zina törənir, əksər hallarda xəyanət törənir. Yəni, qadının da əxlaqı pozulur, kişinin də əxlaqı pozulur. Ona görə şəriət aralı saxlayır qadınları kişilərdən. Hətta siz baxın, ibadət halında belə şəriət qadınları kişilərdən uzaqlaşdırır. Halbuki insan Allahın qabağında durur, ona ruku edir, ona səcdə edir, Quran tilavət edir. Lakin şəriət qadını uzaq saxlayır. Peyğəmbər s.ə.v. deyir, qadınların ən xeyirli səfi, ən arxada olan səfidir. Ən şərli səfi, ən öndə olan səfidir. Və bütün şəri məsələlərə bax, qadınla kişi arasında pərdə var. Ki, hətta əxlaqsızlıq, hətta zina, hətta necə deyək də, günahlar baş verməsin deyir. İndi siz təsəvvür eləyin, əksər hallarda belə qarışıq yerlərdir. Qadın bacarır əlindən gəldiyi qədər, xüsusən də məsələn qeyrətsiz bir ər sahibidirsə, xüsusən də ərinin kontrolunda deyilsə, hicabsızdırsa, baxın nə qədər bəzənib, düzənib, yəni ki, gəlib kişilərin gözünə girməyə çalışır. Yəni, mənim tövsiyəm odur ki, kişi tayfası ümumiyyətlə naməhrəmlər olan yerdə işləməkdən çəkinməlidir. Ki, hətta öz namusunu, irzini qorusun. فَمَنْ يَتَّقِ اللَّهَ يَجَعَلْ لَهُ مَخْرَجَ وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu göstərər və onu heç hiss etmədiyi yerdən rızqlandırar. İxlasla.com saytı tərəfindən təqdim olundu.